بسم الله الرحمن الرحيم. حضرت امير المؤمنين عليه السلام ظاهرده oğlu İmam Həsənə ünvanladığı, həqiqətdə isə dolayısı yolla bizləri nəsihət elədiyi 31-ci naməni gənc övladının bəzi xüsusiyyətlərini sadalamaqla belə davam elətdirir. Halifil humum, qarinil əhzan. Yəni bu məktub qəmlərlə müttəfiq, qüssə və kədərə yoldaş olan bir övlada ünvanlanıb. Qəm, qüssə bəşər övladının həyatının ayrılmaz hissəsidir. Dünyada qəmsiz insan tapmaq mümkünsüzdür. İnsan övladının qəmsiz bir günü yoxdur. Bir gün ruzi qəmi, bir gün sağlamlıq qəmi, digər bir gün əlindən çıxan fürsətlər, itirdiyi yaxınları, sevdiklərindən gözləmədiyi zərbə və s. üçün çəkdiyi qəm. Təbii ki, bu adını çəkdiyim qəmlər dünyəvi qəmlər və məzəmmət olunmuş qəmlərdir. Tapşırıblar ki, dünya üçün qəmlənməyin, özü kimi qəmləri də ötəridir dünyanın. Həzrət başqa kəlamlarının birində buyurur ki, əlinizdən çıxan şeylərə görə qəmlənməyin, çünki qəmlənməyiniz əldən çıxanların qayıtmasına səbəb olmayacaq. Amma xoş o kəslərin halına ki, qəmləri axirət qəmidir. Axirətə görə qüssələnirlər. La xovfun əleyhim və la hum yəhzənun. Belələri üçün axirətdə nə qəm var, nə qüssə. Yaxşı olar ki, bizlər Allaha dua eləyib, ondan bizə axirət üçün qəmlənmək nəsib eləməsini istəyək. Ya Rəb, bəlayı eşq ilə qıl aşina məni, birdən bəlayı eşqdən etmə cüda məni. Az eyləmə inayətvi əhli dərdidən, yəni ki, çox bəlalara qıl mübtəla məni. Sonra Həzrət belə buyurur, Nusubil afat, yəni bəla oxlarına nişancah olan bir övlad. Nusub, ox atanların nişan aldıqları hədəfə deyilər. Namənin əvvəllərində eyni məzmunda kəlmə ilə qarşılaşıb izah elədiyimiz üçün bu kəlmənin üzərində dayanmırıq. Allah bütün qəmlərimizi axirət qəmlərindən qərar versin və hamımızı öhdəsindən gələ bilməyəcəyimiz bəla oxlarından amanda saxlasın, inşallah. Və səlamu aleykum və rəhmətullah və bərəkatuhu.